Ne yedirsem bile. Torpağı daşlardan temizledi dede. İstiri buranı şumluya ekey. Ne məsləhət görürsən dede? Məsləhətdir. Yurdumuzun başına çox belalar geldi. Bu meydanda çox igidlərimiz qırıldı. Amma tamam qırılıb qutarmadıq. Hələ varıq. Olacağıq. Qalacağıq. Artacağıq. Oğul. Atam Beyrək bu torpağı çox qoruyub. Sən də bil ki, torpağın yurd vətən olması üçün iki şərt lazımdır. Biri odur ki, bu torpağı gərək əkib becərəsən. O birisi odur ki, torpağı yağlardan qoruyasan. Əgər torpağı əkib becərmədin, qorumağa dəyməz. Torpağı qoruya bilmədin, əkib becərməyə dəyməz. Gəl oğul, qalxıca dağın başına üç tonqal qalar. Bir tonqal qalayanda elimiz şənliyə toplaşır. İki tonqal qalayanda basqınlardan qorunmağa yığışır. O indi üç tonqal görəndə hamı cütlə xışla gəlsin, bilsinlər ki, işləməyə gəlirlər. İşimiz avan, torpağımız bərəkətli olsun. Çağlayıb axan sularımız qurumasın, qanadlarımız qırılmasın. Uca dağın ocaqları həmişə yanar dursun.